demir. Çünkü maşallah olsun, sen bir yerde duran adam da değilsen. Tek hem şey gücün güdretin olsun, belə ol və özünü möhkəm tut. Amma elə biri var mı ki, o kaş indi də bu uğurlarımda da yanımda olardı, məni belə görərdi dediğin adam? Var. Yəni, mən bütün öz həyatımı həmin adama borcluyam. Sıfırdan. Belə deyim, bəlkə tamaşaçılar bilmir, amma mən çox gəncikən mənim valideynlərim boşandı və mən özümü dərk edəndə 3 yaşında, 3 yaşım var idi, hətta 2 yarım və həyat elə gətirdi ki, anam Azərbaycana köçməli oldu, atam isə başqa ölkədə, belə pis çıxmasın. Bir növ qaldım atasız və anasız və mənim atam da, anam da oldu, nənəm. Mən uşaqlıqdan, yəni ki, öz anam sağdır, şükür Allah ona uzun ömür versin. Allah ömür versin, Allah can sağlıq.